insana çok pis bakıram falan. Çok pis. Niye göre pis bakıram? Yani ki birincisi tanımalısan kimin ailesindendi bu adam. İnternette normal adam yoktu. Böyle fikirler. Birisi de terdi. Bizim Azerbaycan mentalitinde böyle bir şey var ki. Ya evlenerken, ya ara giderken. Əsliyin, nəsliyin. Etraflı öğrenenden sonra ayağa açırlar, tanış olurlar. Müəyyən bir de birbirinin xasiyyətinə bələd olurlar. Ondan sonra evlənmək qərarı vermək olar. Yoxsa ki, hər yoldan keçəni, internetdən təsadüfən tanış oldum bir nəfərin evlənmək, yayara getmək, bu mənim zənnimcə düzgün iş deyil. Ona görə ki, evlənəndə bu əşya deyil, geyim əşyası deyil ki, dəyişəsən gündə bir. Onu gərək hər tərəfli öyrənəsən, biləsən. Məsələn, əməli salih olsa, niyə ki olmasın? Amma mənim zənnimcə, bəlkə də, nə bilim, bəlkə də mən səhv eləyirəm. Amma həyat belədir də. Nə ola bilər ki, elə bir şeylə tanış olan insanlar o qədər gözəl həyat qura bilərlər, xoşbəxt ola bilərlər. Yəni, belə deyə bilər, hər hən öz mineniyası var da, hər hən öz fikri var. Yəni, kim necə istəyir elə, amma mən yəni, öz mineniyam, öz fikrim də, yəni, xeyr. Demirəm, amma yəni, ki, hansısa, yəni, belə tutunsan, hamısı pisdir yoxsa nədir. Amma yəni, deyəm ki, normal, yəni, xeyr. Yəni, mən özümə görə yox. O qədər adam tanıyıram ki, sosial şəbəkədə tanış olublar, yəni, görüşüblər realda. Ciddiyyət olub, nişanlanıb və hətta mən onun toyuna belə getmişəm. Normal baxıram. Yəni bu dəqiqə hal-hazırda həyatımız sosial şəbəkədən ibarətdir. Instagram olsun, TikTok olsun daha çox. Normal baxıram yəni. Yəni ürəyimcə olan bir insan olsa, normal bir insan olsa niyə qurmayım ki? Sosial şəbəkənin yaxşı mənada işlədən də çoxdur, pis mənada işlədən də çoxdur. Mən onu yaxşı mənada işlədənə yaxşı baxıram. Yəni bu dəqiqə hal-hazırda gənc nəsil deyək ki, sosial şəbəkədə özlərini açır, yəni sırf pul mənasında da, yəni izləyici, takipçi istəyi artırmaq üçün şəhərə çıxır, özünü pis vəziyyətdə qoyur ki, mənə insanlar baxsın, mən oradan qazanc yeri kimi istifadə edeyim. Amma elə insan da var ki, sırf xoşuna gəldiyi üçün işlədir Instagramdır, sosial şəbəkə. Mən şəxsən, mənim Instagramım var, amma orada heç bir şey paylaşmıram. Sadəcə bir-iki dənə səhifələr var, xoşuma gələn səhifələrdir, mən onları izləyirəm. Məncə boş-boş insanlar girir ora, boş vaxtlarını aparmaq üçün. Yəni, normal fikri ciddi olan insanlar orada olmurlar. Normal işi gücü olanlar internetdə oturub uzaqlarmaz. Heç inandırıcı gəlmir oradakı tanışdıq. Boş-boş insanların yəni orada keçirdiyi vaxtı sadəcə. Təklif gəlməyib, gəlsə də ciddi qəbul eləmərəm. Çünki çəkildi başqa olur, həyatda başqa. Heç vaxt eləmək istəmirəm. Çünki görmək daha yaxşıdır.